Ekofeallar 55 gündür buradadır və öz prinsiplərinə sadiqdirlər. Ümid edirəm ki, onlar məqsədlərinə çatacaqlar. Ekofeallar təbiətin qorunmasını tələb edir. Təbiət gözəllikdir, onu qorumaq lazımdır. Gözlərimlə görürəm ki, burada avtomobillərin keçidinə heç bir maniyə yoxdur. Gördüyümüz kimi, bu dinc etirazdır. Fevral tarixindən etibarən Böyük Britaniyadan geniş tərkibdə Qarabağ, eləcə də Şərqi Zəngəzurda səfərdə olan beynəlxalq səyahətçilərin növbəti dayanacağı illərdir həsrətində olduğumuz, əsrarəngizliyi ilə hər kəsi heyran edən Cıdır düzüdür. Bu valehedici təbiəti görmək üçün mütləq bu bölgələrə səyahət etmək lazımdır. Dünyanın hər ölkəsini ziyarət etməyə çalışıram. Ona görə də bugün buradayım. Azərbaycan həqiqətən heyrətamiz ölkədir. Çoxlu tarixi məkanları və baxdıqca heyran qalacağım mənzərələri var. Azərbaycan dəyərli tarixə, təbii sərvətlərə, xüsusilə neft və buna bənzər bir sıra digər zənginliklərə malikdir. I think the city is amazing to hear. Şuşa şəhəri çox tarixi yerdir və möhtəşəmdir. İnsan düşünəndə ki, bura əsrlər öncə tacirlər öz atları, karvanları ilə gəlib, sənətkarlar gəlib, burada yaşayıb yaradıb. Həqiqətən fərqli hisslərə qapılırsan. Make part of the commerce, the Silk Road, it's just amazing. Wonderful. Excellent.